of her country and the organization of Turkic states at that time it was called the Turkic council from uh, uh, September 2018 Majorstan Turk Dövlətləri Təşkilatı hələ Türk Şurası adlandırıldığı Çolpon Ata sammitinin keçirildiyi 2018-ci ildən burda müşahidəçi statusuna malik ölkədir. Biz əlbəttə ki, Türk dövlətlərini Avropa ilə coğrafi, mədəni və emosional cəhətdən əlaqələndirən və Avropa İttifaqının üzvü olan bir dövlətik. Əlaqələr dedikdə həmçinin Şərqi Avropa ilə də olan münasibətlər nəzərdə tutulur. 1200 il əvvəldən Avropalı olsaq da tarixə köklərimizə daim sadiq qalmışıq. Biz Türklərə çox sevirik və bizim münasibətlərimiz təkcə dostluq yox, Macaristan mərkəzi Avropa, Türk dünyası eləcə də mərkəzi Asiya və Azərbaycanın ortaq maraqlarına xidmət edən praqmatik yanaşmaya əsaslanır. Bizim gördüyümüz işlər illər sonrayı hesablanır və bu çox mühüm bir məsələdir. Türk dövlətləri ilə mükəmməl mədəni-siyasi əlaqələrimiz mövcuddur. Biz həm ticarət, həm də Macaristan'a idxal və burdan türk dövlətlərinə ixrac sahəsindəki əlaqələrimizi inkişaf etdiririk. Qorxunc Rusiya-Ukrayna müharibəsindən sonra Türkiyə və Qırğızistan istisnə olmaqla neft, qaz və digər sahələrdəki siyasətimizi dəqiq müəyyənləşdirmək çox vacibdir. Türk dövlətləri təşkilatındakı mövqeyimiz çox möhkəmdir. Teşə biz onlara yox, digər türk dövlətləri də de Macaristana və onun xalqına rəğbət bəsləyir. And the Turkish friends are also respected by the Hungarian politician and the Hungarian nation. Türkiyə is a great market. It is important for for any country from Europe. Həm biz Həm də digər Avropa ölkələri üçün Türkiyənin timsalındakı böyük bazara müraciət olmaq son dərəcə mühüm məsələdir. Türkiyə bazarında uğurlu təmsil olunuruq, lakin daha da böyük uğurlar əldə etməliyik. Türkiyənin Macarıstanə böyük həcmdə sərmayə yatıran bir dövlət olması bizlə onlar arasında əməkdaşlığın yeni mərhələsini formalaşdırır. Azərbaycan isə həm çox inkişaf etmiş, həm də iqtisadi cəhətdən olduqca vacib ölkədir. Ona görə ki, ilk dəfə neft hasilatı 100 ildən daha artıq bir müddət içərsə, Bakıda həyata keçirilməyə başlayıb. Başıya səfər edən hər kəs şahid olur ki, bu şəhər artıq dünyanın mərkəzinə çevrilib. Azərbaycanın inkişafı təkcə özü üçün yox, həm də region üçün əhəmiyyətlidir. Ona görə də ölkəniz həm Asiya ilə Avropa, həm də Xəzər dənizi ilə Qara dəniz arasında körpü rolunu oynayır. Digər bir dövlət isə çox vacib islahatların həyata keçirildiyi Özbəkistandır. Bu barədə kifayət qədər məlumatımız var. Bu ölkə ilə çənt təsərrüfatı sahəsində həm də iqlim dəyişikliyinin mənfi nəticələrinin aradan qaldırılması istiqamətində uğurla əməkdaşlıq edirik. Başqa bir praqmatik məsələ isə Özbəkistanın bank sistemindəki dəyişikliklərdir. Qazaxıstan da həm nəhəng, həm də çox vacib bir dövlətdir. Bu ölkə iqtisadiyyatının maliş olduğu imkanlar olduqca mühümdür. Qazaxstan dünya ticarətində də aparıcı rola sahibdir. Qırğızistan isə elektrik enerjisi və xüsusilə elektrik stansiyaları sektorunda önəmli paya olan ölkədir. Onlar çayların suyundan bu məqsədlə istifadə edir. Qırğızistan turizm baxımından da olduqca gözəl bir ölkədir. Hesab edirəm ki, biz macarlar adlarının şəhdiyi ölkələrdə nələrin baş verdiyindən xəbərdarıq. Biz onlarla qarşılıqlı maraqlara əsaslanan səviyyədə əməkdaşlıq etməyə çalışırıq və istərməyinizi Avropada, istərsə də digər nöqtələrdə yaşayanları Türk dünyası ilə işgüzar münasibətlərin qurulmasına çəlb edirik. Çünki bu təşəbbüs bizim üçün yox, Avropa üçün önəmlidir. This is important not only for us, it is important for Europe. Full membership in the Organization of Turkic States Türk dövlətləri təşkilatına üzvlük hər zaman aktuallığına qoruyan bir məsələdir. Tərəfdaşlarımızın bu məqsədlə həyata keçirmək istədiyi təşəbbüslərdən də xəbərimiz var. Hesab edirəm ki, biz həmin təşəbbüsləri yalnız alqışlaya bilərik. Biz həmin istiqamətə çalışırıq ki, bu da son dərəcə mühüm bir məsələdir. Düşünürəm ki, bu məsələnin də həlli mümkün olacaq. Biz istə açıq müşahidəçi statusu ilə kifayətlənmirik. Əksinə, digər ölkələr kimi türk dövlətləri təşkilatı daxilindəki proseslərin aktiv iştirakçısıyıq. Ənənəvi müşahidəçi statusundan daha irəlidə olmaqımız məni məmnun edir. Bizim üçün terminologiya yox, gördüyümüz işlər daha vacibdir. But for us not the terminology is important. The work, the job what we are doing is an important. The use means a future and the uh, young students who are Gənclik gələcək deməkdir. Çox şadam ki, bizdə türk və digər xalqlardan olan tələbələr təsir alır. Mənim bildiyimə görə, Budapeş türk gənclərin təhsil almağa üstünlük verdiyi bir coğrafiyadır. Azərbaycanlı tələbələr çox nəzakətli insanlardır. Mən onlardan dəfələrlə danışmışam. Hesab edirəm ki, onlar bizim gələcək səfirlərimizdir. Onlar evlərinə qayıtdıqdan sonra Gəncə, Qarabağ Ümumiyyətlə hər yerdə deyəcəklər ki, Macarlar yaxşı insanlardır və onlardan əməkdaşlıq etmək olar. Bu da bizdə çox saylı əcnəbi tələbələrin təhsil alma səbəblərindən biridir. Əgər bizdə çox sayda universitet olsaydı, indikindən daha çox tələbə qəbul edə bilərdik. Çox şadam ki, xeyli sayda Azərbaycanlı və türk tələbə hətta ingilis dilində təhsil alsa belə, macar dilini öyrənir. Çünki bu çox nəhəng bir dildir. Azərbaycan dili ilə də çox sayda bənzərliklər var. tezliyle ülkemizde Azerbaycan Dili ve Edebiyatı Mərkəzi de fəaliyyatı başlayacak. Bundan başka Budapest Üniversitesi'nde Azerbaycan Dilinin tədrisine başlayacak. And Azerbaycan teaching in the Budapest University we start finally. We came to the center of Europe from East, from Central Asia and the, the cis -Kaukasia. Biz macarlar Avropanın mərkəzinə şərqdən və mərkəzi Asiyadan, eləcə də Qafqazdan gələrək burada məskunlaşmışıq. Bizim ana vətənimiz barədə müzahişələrə başlaya bilərsiz, amma əksər tarixçilər və arxeoloqlar hesab edir ki, bizim məşadatlarımız 5-8-ci əsrlər arasında Azərbaycanın şimal-şərq hissəsində, indiki Azərbaycan ərazisi ilə Dağistan arasındakı bölgədə yaşayıblar. Hesab edirəm ki, gələcəkdə bu sahədə ehtiyacımız olan tədqiqatlar aparılacaq. Bu deməkdir ki, biz Türk dünyası və Mərkəzi Asiya ilə sıx bağlıyıq. We are connected to the Turkic world, the Central Asians.